üçün aha. Azərbaycanda edam cəzası tətbiq olunsa, münasibətiniz necə olar? Edam cəzası öncə yaxşı olar. Niyə? Bilmə valla, elə insanlar var ki, edam olmağa layiqdir. Xeyr, ən əsası odur ki, günaha görə insanı bağışlamaq lazımdır. Azərbaycanda ölüm cəzası tətbiq olunsa, münasibətiniz necə olar? O qədər də yaxşı olmaz ölüm cəzasına, necə deyim? Çünki öldürmək bizə məxsus olan bir şey deyil. Bizə verilən bu can əmanətdir. Onun yanında bizi xəlq eləyən onu tanrı ala bilər bizdən. Ona bizim nə hüququmuz, nə də ki, qüvvəmiz çata bilər. Əlbəttə ki, xeyr. Azərbaycanda ölüm cəzası tətbiq olsa, münasibətiniz necə olar? Əslinə qalsa, münasibətim pis olar. Amma bəzi yerlərdə, bəzi zamanlarda ehtiyac ola bilər. Məsələn, qadın zorakılığında ölüm cəzası yox, amma daha böyük, ağır cəzala vermək istəyərim. Ölüm yaxşı olar. Yəni, olsa yaxşı olar, dersiniz. Niyə? Yaxşı olar, elələr var ki, elə ölməliyim. Siz hansı günaha görə öldürərsiniz insanı? Hansı günaha görə deyəndə ki, günahsız adamı öldürənə də yəni. Səhv oğlu düzü öldürənə misal üçün, ona ölüm cəzası tətbiq olmalıdır. Məncə baxır günahına, məsələn, vətənə xəyanət eləyibsə, xainliyə eləyibsə, məncə onu öldürmək çox düzgündür. Amma digər günahlara görə, məsələn, İranda oğurluq eləyən əlini kəsirlər, belə şeylər məncə düzgün deyil, sadəcə azadlıqdan məhrum eləmək bəsdir o insan üçün. Azərbaycanda ölüm cəzası tətbiq olunsa, sizin münasibətiniz necə olar? Yaxşı olar, çünki bu, yəni, cinayətkarların sayı azalar belə. Yəni, məncə yaxşıdır. Amma baxır cinayətdə də, məsələn, təkcə vətən xainlərinə bu tətbiq edilsə, çox əla olar, həqiqətən. Bir canı yaratmaq çətindir, amma öldürmək düzgün deyil. Nə nəsə günahlandırmaq lazımdır, amma öldürmək yox. İstərsəməz Allah onun öz cəzasını verəcək də insan... Azərbaycanda elə bir şey tətbiq olunsa? Yox, yaxşı olmaz. İnsanı öldürmək. İnsan bir insanı öldürmək. Məncə xeyr. Azərbaycanda edam cəzası tətbiq olunsa münasibətiniz necə olar? Məncə pis. Çox sağ ol.